Salam əziz müştərilər. Bax, onlayn çatdırılmadı bütün bölgələrə. Azərbaycanın hər bölgəsinə göndəriş var. Bilirsiniz, bütün mallar 3 azın olan mağazadır. İstədiyiniz qədər bütün bölgəyə göndəriş var. Yeni dəstlərimiz gəlib. Xanımlar üçün bax belə dəst şalvarı, koftası ilə bir yerdə. Paçka ilə də bunlar seriya ilə də. Bir də kişilər üçün gəlib. Kişi üçün də dəstdir. Bunları göstər. Şort ilə koftası bir yerdə. Bax, bir paçkada. Bax, görürsünüz, üstündə şəkili var. Şortik, bir də koftası. Dəstdir bunlar. Dəst olaraq 6 manatdır. Yəni, ayrı-ayrılıqda, tək-tək 3 manata. İstədiyiniz bölgəyə də göndəriş var. Şalvarlardır qadın üçün dəst. Koftası ilə dəst bir yerdə, bax, belə gördüyünüz kimi. Mankində də içəri də göstər, onda baxsınlar. Bax, belə dəstimiz də var. Fırlat onu, zəhmət olmasa. Şalvar üstü koftalardır. Hamısı bak böyle dəst koftası ilə bir yerdə. Çox da gözəl bir modeldir. Bütün çeşidləri, bütün rəngləri var. Hamısı rənglərindən fərqli-fərqli rəngləri var. Siz. Bir dəqiqə saat. Tək-təki də var. Tək-tək olan modeli də var, dəstləri də var. Bunu da bir dənəsinə aç. Onu da bir dənə sınaz. Bütün modelindən az bir dənə dənə. Onun dənəsinə baxın. Hər cür çeşidləri var. Fərqli-fərqli çeşidləri var. Hamısı da 3 manatdır. Burad. Onu da ver mənə. Bak, belə çeşidlərdir. Oğlan üçün dəstlərdir. Onu da ver. Belə böyük bədən də var. Bak, o uzundur ki. Olsun. Atan da, burad. Atan da. Bak, belə dəstlər də var. Böyük razmerlərdir bunlar. Hamısı böyük bədən üçün. Materiallarda pambıqdır. Çox qəşəkdə materialı var. Qiymətlər 3 manatdır hamısı da. Bütün modellərin hamısı qiymət 3 manatdır. Bak, görürsünüz, bak, dəst olaraq, bak, belədir. Model bak, buradadır. Qiymətlərdə, özünüz baxın, görəsiniz qiymətində. 9 dollar, yəni, bak, belə qiymət olub bu malı. Etiketinə kim baxa bilərsiniz. Model olaraq, yəni model budur. Yaxından çəkirəm ki, görə bilərsiniz rahat. Bax, belə bir şey. Açıqları var hamısının modellərini, bütün modellərini göstərirəm ki, hamı rahat görsün, baxa bilərsiniz.